Salam, hamınızı xoş gördük. Yenə də mətbəxtə qışa hazırlıq mövzusunu davam etdiririk və bugün albalı quruduruq. Yəqin ki, hamınız bazarlarda və yaxud çərəz mağazinlərində çox rast gəlmişsiniz albalı qurusuna. Mən də onu çox xoşlayıram, müxtəlif buğlamalarda istifadə etəndə və yaxud suplara tökürəm qışda, əriştəyə, müxtəlif şorbalara tökürəm. Çox da gözəl dadı olur. Rəngi də çox gözəl çıxır, ətri də, dadı da turşməzi olur. Bunu qurutmaq üçün nə edirik? Əlbəttə ki, hər bir şeyi bazardan almaq olmaz. Bunu özümüz də hazırlaya bilərik və hazırlanması da çox asandır. Albalları təmizləmişəm, yumuşam. Aş düzəndə bir qədər suyu çəkiləndən sonra belə bir bez parçanın, pambıq parçanın üzərində sintetik parça olmaz, çünki yapışa bilər. Belə bir parçanın üzərinə albalları düzürük. Düzürük və bunu sakit havada, küləksiz, tozsuz havada, günəş altında qurutmaq olar. Amma baxmaq lazımdır ki, yəni Bakıda küləksiz deyil, yəni daim külək qalxır, toz, torpaq. Ona görə də baxmaq lazımdır ki, toz qonmasın. Və yaxud evdə, balkonda bunları kölgədə də qurutmaq olar, isti havada və yaxud günəş altında. Özü öz suyu ilə, özü istiliyində, isti havada çox qəşəng quruyur. Və sizə indi mənim bir neçə gün bundan əvvəl qurutduğum albalları göstərmək istəyirəm. Artıq quruyublar. Görürsünüz, qupqurudur bunlar və bunları artıq mən salafan klokda, soyuducuda saxlaya bilərəm və yaxud bankada da saxlaya bilərsiniz, sərin yerdə amma, sərin olmaq şərti ilə ağzına qapaq qoymaq lazım deyil, bezlə və yaxud da ki, kağızla, salfetka ilə ağzını bağlaya bilərsiniz. Ən yaxşısı soyuducuda saxlamaqdır, qışda çox dadlıdır, turşu kimi. Şorbalarda istifadə eləmək olur, suplarda. Əgər bəyəndinizsə sizdə hazırlaya bilərsiniz. Hazırlanması çox asandır. Bir qədər zəhmət tələb eləyir. Yəni, daim baxmaq lazımdır ki, toz olmasın. Görürsünüz, mənim qurutduqlarım tərtəmizdir. Öz rəngində də qalıb. Demək olar ki, bunlar 3-4 günə qurudular. Bizdə Kölgədə mən qurutdum düzdür, səkinin üstündə günəş görmədilər, amma hava çox isti olduğuna görə 3-4 günə qurudular. İçərisində bəzisi də var, təzələrdən qoşulub. Hazırlayın siz də, əminəm ki, bəyənəcəksiniz. Sağ olun, kanalı izləməyi unutmayın. Görüşənə dək.